CHP ve AKP milletvekilleri arasında Türkiye Büyük Millet Meclisi'nde gerginliği yaşanıp, CHP'nin Türkiye Büyük Millet Meclisi'ne təqdim etdiği tütün istehsalçılarının problemleriyle bağlı araştırma teklifi AKP ve MHP'nin sesleriyle reddedilip, CHP Adıyaman milletvekili Abdurrahman Tutdere'nin AKP taraftarlarıyla sert davranışından sonra CHP ile AKP milletvekilleri arasında gerginliği yaşanıp, belə ki tütün satışı için lisenziya almaq öhdəliyi 1 iyul tarixindən qüvvəyə minib. Buna cavab olaraq tütün istehsalçıları Adıyaman, Diyarbakır və Malatya'da etiraz aksiyaları təşkil edib. Parlamentdə CHP qrupu tütün istehsalçılarının problemləri ilə bağlı araşdırma təklifi təqdim edib. Tütün istehsalçılarını qorumaq məqsədi ilə edilən hərəkət AKP və MHP-nin səsləri ilə rədd edilib. Tütün istehsalçıları hökumət əlləri ilə cəzalandırılır deyə CHP ümumi başçı köməkçisi və Malatya millət vəkili Vəli Ağbaba rədd edilmiş təkliflə əlaqədar olaraq yüz minlərlə ailənin yeganə qazanc mənbəyi olan yerli tütünə üstünlük verəcək və istehsalçını qorumaq, qanuni işlər aparmaq üçün komissiya qurmaq istəyimiz AKP və MHP-nin səsləri ilə rədd edildi. Beynəlxalq inhisarlar qalib gəldi. Tütün istehsalçıları yenidən hökumət tərəfindən cəzalandırdı deyə bildirib. Digər tərəfdən MHP qrupu tütün qanunu ilə bağlı tənzimlənmə tələb edənlər arasındadır. MHP Malatya millət vəkili Mehmet Fendoğlu əvvəlki gün Türkiyə Böyük Millət Məclisindəki çıxışında əkinçilərimiz dövlətimizdən tütün qanunu ilə əlaqədar tənzimlənməni nəzərdən keçirməsini, bölgə xalqı ilə məsləhətləşməsini tələb edirik. Bu mövzuda və əkinçilərimizin şikayətlərini bir an əvvəl aradan qaldırmaq üçün deyə millət vəkili qeyd edib. Tütün üreticiye sahip çıkmaya provokasyon diyor. Tütün üreticiye sahip çıkmaya provokasyon dedi. AKP milletvekili tütün üreticiye sahip çıkmaya provokasyon dedi. Duydunuz. Adıyaman milletvekili biz orada hakkı savunurken tütün üreticisi savunmak provokasyondur dedi. Provokasyondur dedi. Tütün üreticiye sahip çıkmaya provokasyondur dedi. Provokasyondur dedi. Adıyaman'da milletvekilimiz tütün üreticisine sahip çıkarken AKP'li vekil provokasyon yapıyorsunuz dedi.